Qırmızı sulu meyvəsi olan dekorativ bitki təxminən 5 il öncə Mingəçevirin 20 yanvar küçəsindəki Güllü Bağ deyilən ərazidə əkilib. Parkda əkilən ağaç bu il ilk dəfə olaraq koronavirusun molekul fotosuna bənzər meyvə gətirib. Biz bu ərazidən tez-tez gəlib keçirik. Yəni bu bəzəkli ağacı da gördük. Yəni bizim marağımıza səbəb oldu. Dedik görəsən yəni bu nədir? Yaxınlaşanda gördük ki, yəni bu o koronavirusun embleminə bənzəyir. Onlar hamı baxır. Yəni uşaqlar meyvəsini əlinə götürürlər. Adam belə əlinə rəngi də çıxır. Mingəçevir Şəhər Yaşıllaşdırma, Sanitar və Təmizlik İdarəsinin baş mütəxəssisi Bayram Tağıyev son günlər bu bitkinin sakinlərin diqqətini çəkdiyini deyir. Sakinlər mütəmadi olaraq dekorativ ağacla maraqlanırlar. Ağac 2015-ci ildə yaşıllıq məqsədi ilə əkilib. Hal-hazırda ilk dəfə olaraq bu meyvəciklər gətirib. Meyvəciklərin kənarından isə koronavirusun embleminə bənzər çıxıntılar əmələ gəlib. Bu da şəhər sakinlərinin marağına, bu hal-hazırda bu koronavirusun yayıldığı bir zamanədə çox maraqlıdır. Mütəxəssislər bildirir ki, koronavirus qədər təhlükəli olmayan bitkinin vətəni virusun iki yayıldığı ölkə olan Çin və Yaponiya hesab edilir. Kağız ağacı adlanan bitki parklarda daha çox əkilir, meyvəsi yeyilmir. Biyoloq Rafiq Qasımov kağız ağacının əslində yararlı bitki olduğunu, onun meyvəsindən və liflərindən kağız və rəng alındığını bildirir. Meyvəsi şirəli meyvədir. Əsasən bu bəzək bitkisi kimi istifadə olunmasına baxmayaraq, onun cavan gövdəsində budaqlarının boru şəkilli liflərindən parça kimi, parça istehsalında, kağız istehsalında istifadə edilir. Elə məhz adı da buradan götürülərək kağız ağacı adlandırılır. Hündürlüyü 12 metrə çatan sıx çətirli ağac adətən may ayında çiçəkləyib, sentyabrda meyvə gətirir. Nərvin İbrahimova, Mingəçevir.